Hər birinizə salam dostlar. Biz bu günləri Türkiyədə yaşayıb, Türkiyədə e-ticarət edən və Türkiyədə toplam 7 milyon TL üzərində satış etmiş biz şəxslə qarşı-qarşıyayıq. Hansı ki bu şəxsi indi daha yaxından tanıyacaqsınız. Bu ticarət dövründə keçirdiyi çətinliklər, bu ticarətdə önəmli olan məsələlərdən danışacağıq. Hansı ki sizin bu videoda çox şeyi pulsuz şəkildə öyrənmə fürsətini əldə etmiş olacaqsınız. Məhəmməd, necəsən? Salam Murad. Xoş gəlmisən Trabzona öncəliklə. Qonağım oldun. Sən də sağ ol. Dəvət zamanı həqiqətən burada mənə çox əl tutduğun gəlişində, gedişində. Və bu şəhəri mən çox bəyəndim, açıq deyim sənə. Yaxşıdır, yəni gəlib gəzmək üçün yaxşıdır. Uzun müddət indi oralara da girərik, amma ticarət baxımından mən heç xoşlamıram bura, açıq desəm. Bura mənim yəni ən əsas sağladığı fayda odur ki, lock-in ola bilirəm də burada. Hər şey, çünki hava durumu buranın qapalıdır. İndi günəşli ola bilər, amma genel olaraq qapalıdır falan. Yəni lock-in olub işlərimə fokuslana bilirəm ki, mənim üçün önəmli olan bu dəqiqə budur. Bəs buranın özünə ticarət eləmək olur Trabzona? Yəni mən Türkiyə ərazisində ümumi olaraq bütün Türkiyəyə bilirəm. Mənim yəni satışlarımın çox az faizi Türkiyədə Trabzondan olar ya olmaz. Əsasən Ankara, Antalya, İstanbul. Bildim. Çünki İstanbul özü Azərbaycanın ümumi əhalisinin sayından çoxdur. Yes. Yəni Azərbaycan 10 milyon yazılır. Bunun 8 milyonu yaşayır, belə deyək də. Onun neçə milyon çıxaq alıcı həcmi falandır. Amma İstanbul özü 15 milyon 16 milyon arasıdır. Yəni biraz Azərbaycan böyükdədir. Mən həmişə elə bilmişəm ki, mən özüm də ticarət eləməmişdən qabaq elə bilirdim. Sonradan gördüm ki, ölkənin hər yerinə demək olar sifariş gəlir də. Və gəlib ölkəyə düşəndə də baxırsan, izləyirsən, istərseniz davranışa fərqinə varsa, ona görə burada da fikir verirəm ki, kargo şirkəti elə də çox deyil. Sanki elə bir burada alış-veriş onlayn olmur. Amma bəzi yerlər var da, ona görə. Əslində kargo zənciri burada inanılmaz yaxşı bir şəkildə işləyir yəni. Bu qədər böyük ölkədə, bu qədər böyük bir sistemin içində çox yaxşı kargo sistemi işləyir. Çünki mənim yəni mən elə olur gündə 100 kargo çıxardıram tək bir mağaza üzərindən. Çox azında mən problem yaşayıram. Onların hamısını təbii ki sistemsel olaraq öz sistemini qurmalısan ki, istədiyin kimi getsin. Əgər öz başına buraxsan hər şeyi, təbii ki problemdən qarşılaşarsan. Amma doğru bir sistemin varsa, günlük 500.000 kargonu belə rahatlıqla çıxardarsın. Elədir. Problemsiz. Zaten çoxunun çətinliyi məhz buradadır ki, mən problemdən qaçım. Problemdən qaçmağa çalışırlar. Mən öz videolarımda da deyirəm, sən biznesə başvurursan, bu yəni adi bir iş deyil, bu bir biznesdir. Biznesin ən gözəl tərəfi elə problemi bilməyindir ki, o problemin üstündə biznes çıxarasan, gəlir oradan gəlir əslində. Ticarətdə də bu var, onlayn ticarətdə də var. Burada qapıda ödəniş və kart ödəniş fərqi nədir, necədir? Çünki bilirsən ki, bizdə qapıda ödənişdir, biraz kart ödəniş. Mən açıq deyim, Azərbaycanda elədiyim ticarətdə 2 dəfə kart ödəniş görmüşəm. Ki müştəri girib saytdan kartla yazıb sifariş verib, sonra da WhatsApp'dan yığıb sifarişim halı deyirəm, mən indi verdin də zakaz gözdə də. Öyrəşmir. Amma yəni olub, mənim başıma 2 dəfə gəlib, amma 95-98% belə desək ancaq qapıdadır. Bəs burada necədir o çətinliyi, asanlığı? İlk öncə onu deyim ki, yəni buradan indi izləyənlər də bunu eşitsin. Bəlkə bilməyən çox adam var. Məndən yəni fikrimi soruşsanız, mən 2-3 ildir burada eləyirəm. Mən Türkiyəyə də eləmişəm, Azərbaycana da eləmişəm, Amerikaya da eləmişəm, İspaniya falan. Avropanın da bir çox ölkəsində eləmişəm. Amma həmişə main olaraq Türkiyədə qalmışam. Burada satış həcmi həm inanılmaz böyükdür, həm auditoriya çox yaxşıdır. İstədiyin produktda bir auditoriya tapa bilirsən. Azərbaycanda məsəl üçün tapa bilmirsən. Amerikada çox daha üstündür rəqabət. Amma burada həm rəqabət aşağıdır, həm insanların alım gücü yüksəkdir. Ona görə istədiyin satışı eləyə bilirsən. Yəni mənim elə mağazam olub ki, sadəcə mən bilirsən sən o mağazamı 3.6 milyon TL'ni cəmi 45 gündə full paid-də, yəni heç bir qapıda ödəmə olmadan sadəcə paid üzərinə yəni satışma eləmişəm. Amma elə mağazam olub ki, məsəl üçün 1 milyon TL üzəri eləmişəm. Məhsulla
biraz da fərq var da, məhsul özəlliyi də çox önəmlidir. Yəni sənin çıxdığın o hədəf kitlənin çox önəmi var. Çox önəmli. Sən əgər 500-600 TL-lik bir məhsul satırsansa, əlbəttə sən onu gəlib qapıda ödəməklə, o kitləsi o deyil. Yəni 500-600 TL alan birinin kitləsi, yəni açıq aydın danışmaq lazımdır, qapıda ödəmədir. Amma sən gəlsən 2000-3000 TL, daha da üstün high ticket dediyimiz ürünlər satırsansa, avtomatik olaraq hədəf, amma belə də bir şey var ki, sən paid, yəni qapıda ödəməsi satış eləyəndə, full kartla satış eləyəndə sənin avtomatik olaraq bilgin, təcrübən, satış eləmə bacarığın daha da artır. Çünki sən bir insana qapıda ödəmə eləmədən inandırmalısan da, yəni. Bunun təbii ki, daha çətinləşir. Elədir. Bəs Məhəmməd, bugünün ticarətində əvvəl bir çətin idi video tapmaq, video hazırlamaq. Bu çox çətin idi. Bir influencerla əməkdaşlığa girirdik. 50 dollar, 100 dollar göndərdik ki, məhsulda pulsuz bir dənə çək. Bəs bu günləri bunu asan yolu AI olaraq istifadə edirik. Sən bunu necə görürsən? Bunun gələcəyini, ticarətə təkanını, yəni bu tərəfdən nə deyərsən? Mən açığı, yəni bu mənim şəxsi fikrimdir. Mən ticarətlərimin %90'ında AI işlətmirəm. Çünki niyə işlətmirəm? Amma belə bir ayrım eləyək. Yeni başlayanla bazarda olmuş, sərmayəsi olan, təcrübəsi olan birinin arasında çox fərq var. Bugünkü gün yeni başlayan olsaydı, 100% AI-ya daha çox üstünlük verərdim. Amma bu dəqiqə özümün bir sistemi, əlimdə network'üm, yəni mən bir produktı satanda bunun videolarını necə, kimə çəkdirəcəm düşünmürəm. Bilirəm çünki tanıyıram. Var. Komanda var. Komanda kimi var ki, bilirəm kimə nə göndərmək lazımdır. Yəni çox yox, 10 dənə sabit belə istədiyin tərz insanlar olduğu zaman sən bütün produktlara çox qəşəng bir şəkildə kreativlər çıxarda bilirsən. Amma yeni başlayırsansa, təbii ki, bazarda təzəsənsə, nəsə eləməlisən. Yəni hələ o aşamaya gəlmədən nəsə eləməlisən ki, sən o hissəyə gələ biləsən. Bunun da iki dənə yolu var. Ya qlobal bazardakı kreativləri götürürsən, özünkiləşdirirsən müəyyən qədər. Ya da ki bu da çox işləyən bir taktikadır, yəni müəyyən bir yerə qədər. AI da eyni şəkildə, yəni AI ilə da yaxşı satışlar eləyən. Amma yenə deyirəm, mən çox o tərəfli deyiləm. Yəni mən çox tərəfdarı da deyirəm, amma oluna bilərmi? Bilər. Çox yaxşı oluna bilər. Açığı bu ilə mən genişləndireyim biraz mövzunu. Çünki mən AI-dən işləyirəm. Sən daha çox AI-sın. AI-ilə mən daha çox üstünlüyüm var deyə. Mən bu günləri əslində işimin demək olar ki 70%-ni artıq kontent tərəfdən gedir ha söhbət. Manual yox da AI-ilə üzərindən edirəm və birə-bir olaraq, hətta mən bir şeyində fərqlə varmışam, onu da vurğulayayım. AI videosu daha çox önə çıxır. Mən onu tutmuşam hətta. Yəni orada AI hiss olunur. Elə insanlar da onu istəyir. Ki insan deyir ki, bu fərqlidir də, çünki kontentin önəmi odur ki, fərqlənməlidir. Əgər kontentdə fərqlənir deyə, mən məsələn işimi ona adaptasiya edirəm və uğurunu da görürəm. Bir tərəfdən mən affiliate də edirəm axı. Affiliate məsələsində AI səsləndirməsindən tutmuş, produktun AI-dan üzərinə hazırlanmasına qədər, yəni effektini görürəm və gələcəyə biraz da AI ilə uyğunlaşmaq lazımdır bu ticarətdə əslində. Hətta uyğunlaşanlar var ki, organik dropshipping edərək yaxşı nəticələr alırlar. Elə organik demişkən Məhəmməd, bir ara bir il bundan qabaq oldu da, keçən ildi ya ondan qabaq Türkiyəyə ticari məsələlərdə gömrükdə dəyişim oldu. Ki bəs belə bir şey də çıxdı ortaya ki, Türkiyə artıq ticarəti bloklayır. Yəni dropshippingdir. Ticarət deməyək, xaricdən gətirmə. Hətta mənim başımda yandı da bu. Produktum var idi. 25 gün sonra gəlmişdi. Müştərilərin qırğına çıxırdım ki, gözdə gələcək. Onun indi həll yolu daxili bazarla həll edirik. İndi sən nə deyə bilərsən? Yəni bu Türkiyəyə ticarət eləmək istəyənlər necə başlaya bilər? Necə olmalıdır məsələn? Bu barədə nə deyə bilərsən? Türkiyəyə satış eləmək əvvəlki qədər asan deyil. Niyə? Çünki dropshipping məsələsi yığışdırıldıqdan sonra avtomatik olaraq rəqabət çox daha azaldı. Dropshipping istəyən Amerikadan eləyirdi, istəyən Azərbaycandan eləyirdi. Yəni fərqi yox idi. Oturduğun yerdən Türkiyəyə satış eləyə bilirdin. İçində elə bir seçənek çox azdır. İndi sənin eləyə bildiyin yol əsas nədir? Toplu çəkimdir. Ya da ki, burada üretim eləmək. Burada üretim eləsək belə minimum 100-200 ədəddən məsəl üçün biz çəkim eləyirik. Onun aşağısında verilmir. Mənim özüm də bütün bu dəqiqə ticarətlərimin
80-i Türkiyə daxilindədir. Ki hamısını da şey olaraq eləyirəm. Burada istehsal elətdirərək eləyirəm. İçindən belə çəkimini çox az edirəm. Çünki müəyyən qədər istehsalında tapırıq da istədiyimiz tərz məhsulları. Amma yeni bir əgər başlamaq istəyirsə, yəni bu formada ola bilər. Trendyolda olan məhsullarla başlaya bilər. Trendyolda olan çünki məhsulların özləri də, satıcılar da bəzən tək-tək göndərimi qəbul edirlər. Qəbul elədiyi olunan və satışı olunan bir məhsulu Trendyol'dakı istehsalçısı ilə danışıb, yəni onu bir-bir ən az müəyyən bir yerə qədər bir-bir göndərə bilərsən. Amma başlamaq üçün artıq Türkiyə əvvəlki qədər asan deyil. Yəni məsəl üçün Azərbaycanda qapıda ödəməklə satış eləyərsən, yeni başlamısansa çox rahat eləyərsən hətta. Yəni mən indi 19 yaşım var, 16 yaşımda hələ bundan 3 ildə nələr dəyişib. Yəni 2 həftə ərzində 1000 manata yaxın belə pul qazandığım zamanlar olub. Hələ 3 il əvvəldən danışıram, yaşım azkən. İndi inanılmaz potensial var. Organikdən daha çox deyə düşünürəm. Çünki Azərbaycana. Azərbaycanla mən sənə deyim də, mən bir gün bazarı görürəm. Artıq bazarda əvvəl çətinliyim nə idi? Gedirdim bazara, satıcıya deyirdim, tədarükçüyə də, bəs mən bu işdən məşğulam. Mən səndən ilk başda tək alımla eləyəcəm, sonra topluya keçəcəm. Yox, biz elə satmırıq. Biz belə satmırıq. Yəni bilmirdi biz nə işlə məşğul. Özü də düşmən kimi baxırdı bizə. Biraz bilmirdim paxıllıqdırmı, nədir bizim mentalitetdə var axı biraz. İstəmirsən qabağa gəlsən. Yəni sən satacaqsan, mənim mağazam duracaq prinsipinə baxır və onlarda onlayn satış edir axı. Bu dəqiqə bazarımızda olan tədarükçülərin hamısının Instagramı var. Hamısı. Nə məhsulu istəyirsən tapa bilirsən daha. Və onlar da Instagramla satır deyə sən gəlib deyəndə ki, mən elektron ticarətlə məşğulam, mağazamı quracam belə. Sənə bilsə necə baxır? Yox, mən sənə mal vermirəm. Çünki sən də satacaqsan və mənim onlayn alışımı öldürəcəksən. Amma onlar başa düşmür ki, mən say həcmi ilə səndən daha çox satıb, sənə daha çox xeyir verəcəm. Yəni, zaten bunu tədarükçüsən, topdan satırsan da. Sən indi, mən də satsam sən verdiyin qiymətin üstə 5 mal qoyub, sən də qoyub sata bilərsən, amma topdan da verirsən. Gəl topdan məndən işlə, qız qorxurdular, amma bu günləri bazarı artıq bunu bilir. Hətta bazarın tədarükçüləri belə bir videolar çəkirlər ki, ticarət eləyən şəxslər üçün xüsusi WhatsApp qrupları açırıq, ora məhsullar xüsusi atırıq, ayrım çıxıb ortaya. Bunun da səbəbi həqiqətən də ticarətin ölkəmizdə təkamülünü görməkdir. Şəxsən mən indi 2 aya yaxındır artıq YouTube və s. media üzərində aktiv paylaşım edirəm. Burada nəyi gördüm? Uşaqlar mənə yazır ki, mən sizin videonu gördüm, başladım, getdim, mal tapdım, elədim. Biri var idi, 200% karla çıxıb. Yəni, sevindim, dedim, gördüm, sən halaldır. Mənə sual necə scale falan edeyim, biraz yön verdim ona. Dedim, mən dayanmışam, dedim, naxar dayanmışsan, sən bunu scale elə. Məhsul bazarda var, reklama deyil, deyir reklama mən $10 qoydum. Hətta belə dedi mənə, bir həftənin satışı bir günün reklamı ilə başa tutur. Bir günə $10 qoyur, elə bir həftəlik satış edir, günlük 100-150 manatla. Yəni, çox yaxşı ruhasla gedir. Amma satış və mağaz üzərindən deyil də, Instagram üzərindəndir. Amma məntiqi nədir? Produktu bir dənə seçir. Yəni digərləri kimi drop məntiqində. Hə, drop məntiqində sadəcə web-ə keçmirlər. Sual verirlər ki, Murad bəy, biz web-ə keçək, deyirəm mütləq keç. Sən datan itirirsən. Sən piksel qoş data yığ, oradan müştəriyə remarketinq elə, əlaqəyə keç, 2-3 dənə satış elə, upselllər elə. Yəni daha çox sat da. Niyə bir dənə də dayanmısan? Bu məntiq üzərindən təkamümüz var. Yəni bazar yetişir. Bu bir tərəfdən sevinirəm ki, bazarda olan biri olaraq bazarın yetişməsində yaxşı nəticəyə gəlir. Həm buna bir sən necə baxıram. Burada da əlavə etmək istəyən olsa sən əlavələr et. Burada mən bir də sən necə baxıram. Xaricdə dəniz dalğası olur ha. Dalğa ləpəsi gəlir. Eyni prosesdir. Xaricdə başlayıb ticarət, gəlib bu ölkələrə, bu ölkədən də yayla gedir. Gəlib bizə də çatır, bizdən də keçir. Məsələn, mən Özbəkistanda olanda, orada web mağaza prinsipi bizim bir market kimi idi, Azərbaycanın bir marketi, Trendyol kimi. Fərdi olaraq ticari markalar görmədim orada, yəni dropshipping modeli görmürdüm.
araşdırma da eləsən bu gün Özbəkistana görməyəcəksən. Çünki ora hələ çatmayıb o prinsip. Dalğa gedir. Bu bizdən də yan keçmir. Sadəcə xaricin daha inkişafını biz çalışırıq tez gətirək. İndi mən öz düşüncəm olaraq deyəcəm bunu. Ya Azərbaycana dediyim kimi başlanğıc üçün, yəni heç nə bilmirsənsə, sıfırsansa tamamilə, yəni Azərbaycana girib Azərbaycan bazarında aylıq yəni $1000 üzərində qazanmaq heç də çətin bir şey deyil. Asandır. Çox asandır hətta. Yəni inanılmaz dərəcədə məncə asan bir şeydir. Ki bu asandır. Yəni okey, deyə müəyyən qədər biraz başladın, biraz təcrübə yığdın. Yenə qlobal bazara çıxılmalıdır. Yəni qlobal bazarda inanılmaz dərəcədə, yəni düşünülməyəcək dərəcədə böyük pullar var və bunlar oluna bilir. Eləyənlər də var. Biz də müəyyən qədər o şeyin içindəyik. Yəni bunu həm eləyənlər çoxdur, həm bunun potensialı çoxdur. Çünki Azərbaycan scaling üçün uyğun bir bazar deyil. Azərbaycanda sən bir produktdan scale mütləq eləyə bilməzsən bizdə. Sən bizdə satış elə büdcəvi yığ çıx qlobala. Mən hətta deyərdim, Türkiyədə qəşəng scale eləmək olur, amma Türkiyədən də qlobala çıxış, yəni tam getsək Amerikaya, o daha böyük rəqəmləri də görmək olacaq Amerikada. Təbii ki. Yəni Türkiyə ilə belə qalmağa dəymir əslində. İndi sən məsəl üçün toplamda 7 milyon TL eləmirsən də 150 min dövriyyədir də. Yəni 150 mindən yuxarı bir dövriyyədir bizim pulla. Yəni bu Türkiyə bazarında demək olar ki, sən maksimumlara yaxın rəqəmlərdəsən. Hətta maksimumun özündəsən də bir sözlə. Bizim bazarda Türkiyədə 15-30 milyon mümkündür. 200-300 min dollar da belə deyək. Amma bu qlobalda 500 min, 600 min, 700 min dollarları da görmək tamamilə oradadır əslində. Yəni böyük okeandır da. Ki bizim bölgəyə mən məsələn çəkdiyim kontentdə də motivasiyam odur ki, başlayın. Başla bir gün buna. Gənclərin çoxu elə bunu axtarır ki, hardan başlayaq, necə başlayaq? Bu mindset məsələsi var da. Sən bununla nə deyərsən? Çünki bilirəm ki, o tərəflərində yüksək özvə təkan verirsən. Onunla da bağlı fikir bildir. Mən ümumiyyətlə yəni bu işi 3 ildən hətta məncə artıq olar ki başlamışam. Mən Azərbaycanda başlamışam. Yəni mən bura Trabzona çanta satırdın da orada. Çanta satırdım. Mən uşaq çantası satırdım. 15-16 yaşım var. Çantanı satıram. Üstə gəl çatdırılmanı da özüm eləyirəm. Və müştəri ilə belə danışıram. Müştərim satıcını ayrı tanıyır. Mən ayrı kuryerəmmişim. Yəni elə bil mənim komandam var imiş kimi özümü tanıram. Halbuki yəni yox, dostum da var idi. Bir yerdə işləyirdi həmin vaxt ondan. Ortaq bir şəkildə eləyirdi bu işlər. Müştəriyə çatdıram, 15 yaşım var. Baxıram mən belə ki, mən ürün gətirib deyirəm ki, yox da mən kuryerəm, sən rahat olma. Nəsə belə yəni həddindən artıq çox yəni problemlər həqiqətən çox olur. Sadəcə orada yəni düşüncəni əsas qorumaq inanılmaz dərəcədə önəmlidir. Əgər sənin başına bir şey gəlir və sən buna deyirsən ki, mən problem başına gəldiyi zaman bəxtsizəm. Mümkün deyil ki, sən yəni qloballıq bir iş qurasan. Bu mümkün bir şey deyil. Sənin başına problem gələndə əksinə deməlisən ki, mən nə şanslı insanam ki, bu problem mənim başıma gəlir ki, mən buna indi həll tapmalıyam. Həll tapdıqca daha çox təcrübə, daha çox satış, daha çox qazanc. Yəni bu formada irəliləyir bu proses. Azərbaycandan başlamışam. 17 yaşımda Türkiyəyə satış eləmişəm. 17 yaşımda EBA ilə Amerikaya da eləmişəm. Artıq EBA üçün mən çox gec olduğunu düşünürəm, amma eləyənlər varsa onlar yenə də özləri təbii ki eləyə bilərlər. Amma çox daha artığını yəni eləmək olar. Razıyam səninlə, tamamilə doğrudur. Bir də bu işin əsası davamiyyətdir də. Çox önəmlidir. Davamiyyət olmasa olmayacaq. Ucudacaqsan. Dəfələrlə ucuzursan. Problem dəfələrlə görürsən. Müştərinin qaytarması, şikayəti, hər şey. Zaten şikayətin ən asan yolu müştərinin pulunu ver, susur. Sən ziyan elə, amma başı ağrıtma. Ziyanlı elə. Mentalını qoru oradadır. Başı ağrıtma, pulunu ver, susacaq. Amma yəni bunlardan qorxub qaçmamalısan da. Məsələ budur. Bu da böyük bir mindsetə gəlişdir. Zaten işin içinə düşəndə gəlirsən ona ki, mənə həmişə deyirəm, mən əslində podkastlarımda niyə bu suallarla davam edirəm? Bir çox da deyir, Murad bəy, texniki niyə danışmırsınız? Niyə texniki göstərmirsiniz? Valla açın YouTube-u, yazın texniki, Shopify ticarəti və s. Yəni doludur da, çıxacaq. Mən daha çox bu işin mindset tərəfinə baxıram. Çünki çətinlik burdandır. Gələn suallar da burdandır. İnan ki, sual necə başlayayım?
Deyim, yəni sən başlamalı olsun, necə başlayım sualına gəlsən, deməli sən birinci mindseti dəyiş. Çünki mindsetin səni çəkindirir nədən ki, sən başlaya bilmirsən. Addım ata bilmirsən də o mindseti bir dəyiş. Bu yola çıxacaqsan. Çıxandan sonra necələr hamısı gözün qabağına gəlir. Sən artıq necələri rahat tapırsan. Bax, mən özüm, yəni baxıram 2-3-5 məhsul yoxlayır, müəyyən bir zaman itirir, pul itirir, təcrübə qazanır, bunu fərqində olmayan çox adam var. Dayandırır, ya başqa şey axtarır. O parlaq nesnə sindromu deyə bir şey var. Yəni sən bu dəqiqə fokuslanmaq pis şeylərdən uzaqlaşmaq deyil təkcə. 10 dənə yaxşı işin içində belə sən o bir dənə işi qorumalısan ki, 9 dənə yaxşı iş sənin fikrini yayındırmasın ki, sən o bir dənə işində uğurlu ola biləsən. Bu çox böyük bir problemdir günümüzdə. Mən yəni 30-35 dənə ayrı-ayrı mağaza, ayrı-ayrı sərmayə, ayrı-ayrı iş görəndən sonra ki, bunların içində hələ xırda bizneslərimi demirəm. Yəni bundan sonra mən ilk bir mağazamı tutturmuşam, ilk satışımı eləmişəm, ilk qazancımı eləmişəm. Halbuki bu bir ildən çox zaman alıb. Həqiqətən yəni bir il ancaq cəhdlər olur. Ancaq Cəhdlər olur. Düşün ki, qazancı ancaq itirirsən. Bir yerdən mən restoranda da işləmişəm, marketdə də işləmişəm, idman yarışlarında da işləmişəm. Ağlıma mən e-book satmışam. Şey deyirdim, Qarabağın oyunlarına bilet satırdım. Qara bazarı sən işlədin. O vaxtlar bizim Qara bazarı. Yəni hər yerdən pul qazanmışam. Hər yerdən pul qazana biləndən sonra da istər-istəməz öz güvənin olur. Yəni nə olur olsun bilirsən ki, sən pul qazanacaqsan. Sən düşüncə olaraq pul qazanmağa yox, daha böyük işlər necə görə bilərəm, daha böyük networklərin arasına necə girə bilərəm? Burada bir əlavə edeyim, sənin tanışın deyə hətta mən də izləyirəm, bir ara sənə dedim, çünki adamın yaxşı da mağazaları var, böyük həcmdədir. Adı xatırlamadın, sənlə söhbət eləmişik orada. Eyüp, Yusuf, Burak. Sayma, mənim adı yadımda deyil. Deyil, hə, ümumiyyətlə deyil. Mənim adı yadımda deyil. Deməli, nəyə gətirəm? O şəxsin bir dəfə canlı açdı Instagramda, girdim canlısına. Orada şey tərəfdən negativ biraz danışıqla başladı ki, bəs mən daha yaxşı işlər görməyə planlayıram, biraz çətinliklər çəkirəm. Adam da biri sual verir ki, biz səni tanıyırıq, sən milyarda yaxın bir məbləğli işlər görürsən. Yəni çox bir iri həcmli markalaşmış mağazaların var sənin. Sən nəyə ağlayırsan, ölürsən? Sən niyə burada negativ danışırsan ki, böyük işlər gör? Deyir, mən deyir əslində görürəm. Amma mənim məqsədim bundan böyükdür. Mən qlobala çıxardacağım markalar birini eləmək istəyirəm. Yəni o başa düşürsən ki, bu mindset canlıdakı mindsetlər üçün deyil də. Bu tamamilə böyümüş mindsetdir. Burada sən tamamilə başqa baxırsan, rakusun başqadır. Və hətta sən bu rakusa gəldin ha. Keçmişliyi rakusu görə bilmirsən. Yəni beyin inkişaf elədi, keçmişi artıq görə bilmir. Mən həmişə deyirəm, demək ki, mən bu günləri 500 manat qazana bilirəmsə, mən artıq 500 manatlıq insanam. Standartların ona uyğundur. Yəni mən heç vaxt 50 manat artıq qazanmayacağam. Mən həmişə 500-ü qazanacaq, yol axtaracağam. Çünki onun üçün qazana bilirəm də, o yola gəlmişəm. Beynim 50 manata düşmür. Beynim 600 axtarır, 700 al, 1000 axtarır. Yəni nümunə üçün də, yəni mindset qalxdısa aşağı düşmür. Və mindseti yüksək tutmaq da çox önəmlidir. Məhəmməd, səndə bazarda 15 gündə 1 milyon TL eləmişdin də. 15 gündə 1 milyon TL, 45 gündə də 3.6 milyon TL elədim mağazam oldu. Bu prosesi qısa bizə izah edə bilərsən və bunu ilə də sonlandıraq əslində videomuzu. Son olaraq onda bunu da deyim. Ümumiyyətlə 7 milyon TL-nin üzərində mənim satış elədiyim ilk dəfə deyirəm. Halbuki illərdir sosial medianın içindəyim. Yəni onu demək istəyirəm ki, həqiqətən təlim satmaq uğruna şişirdilmiş rəqəmlər, yalancı rəqəmlər göstərəndən həddindən artıq çoxdur. Və bunu bilmək olmur. Çünki hər şey sosial medianın üzərindədir. Amma bir şeydən çox yaxşı bilmək olur ki, bir insan, məsəl üçün, sən burada gəlmişsən, sırf məndən insanlara iş öyrətmə məqsədli suallar verirsən. Amma sən başqa biri gəlir. Bu arada mən yəni təlimim yoxdur ya. Təlim satmıram. Hətta gir Instagram'a yazıram da təlimimiz var. Yazmıram. Yəni
Mən təlim satmıram. Mən bazarı yetişdirmə məqsədi güdürəm. Bəlkə kimsə istəsə tutorial çıxardaram da, yəni belə. Təbii ki, zaten təlim çıxmağı çox yaxşı bir şeydir. Təlimin olmağı sən təcrübəli insandan təcrübə almağın deməkdir. Yəni hər şeyi qoyuram qırağa, sən ondan zaman satın alırsan. Zaman almaq ən böyük dəyərdir yəni bu dəqiqə. Onun vaxtını, dəyərini alırsan. Təbii ki, vaxtını, dəyərini, təcrübəsini alırsan. Bunlar hamısı çox önəmli şeylərdir. Təlim almaq pis bir şey. Əgər biri mən bu işə başlayacağam desə, mən deyərəm ki, sən işi YouTube-dan müəyyən qədər məlumatı yığ, pulu sən işə qoymaq üçün yox, birinci elə təlim almaq üçün al deyərəm. Halbuki mən özüm də yəni indiyə 3 il ərzində maksimum 10-15 nəfərə təlim vermişəm və yox, o da inanılmaz bir istək olub, çox xoşuma gəlib götürəcəyim insanlar. Götürmüşəm, çox da uğurlu. Özün də bir xeyli təlimlər, mentorluq dəstəkləri almısan. Yəni bu çox önəmlidir. Təbii ki, mən bir ildə ən az yəni 3-4 min dolların üzərində sadəcə şeyə verirəm. Sırf təlimə verirəm ki, bu sənin mindset üçün mütləqdir. Mütləq deyil ki, sən birindən məlumat, bilgi öyrənəsən. Mən bundan sonra Türkiyə bazarı üçün birindən bilgi öyrənənmərəm heç vaxt. Çünki onun ən üst səviyyələrindəyəm, amma birinin təcrübəsini öyrənə bilərəm. Elə bir proses yaşamış olar ki, mən onu yaşamamışam. Mənim öyrənməyim çox da mənim faydamadır. Kimi məsələlər var. Sualı nə idi, amma onu unutdum. Hə, 45 gündə bir də 15 gün və 45 gün arasında olan çətinlik və asanlıq, bu prosesi qısa izahı. Bax, məsəl üçün 15 gündə 1 milyon TL və yaxud 45 gündə 3.6 milyon TL insanlar üçün ki, onu da vurğulayım ki, bu mağazalar %30 karın üzərində uğurlu bir mağazalardır. Yəni orada bir şey olmayıb. Sən get 1 milyon dollar satış elə, orada %10 kar elə və yaxud get 500 min dollar satış elə, orada %30 kar elə, 500 min dollar satış elədiyin mağazan daha uğurlu sənin mağazandır. Ki, bunların karlılığı da çox yüksək mağazalar olur. Amma bunların arxasında həqiqətən çox böyük təcrübə, proses, sistemləşmə, yəni gəldim, mən mağazam açdım, yox. Mən artıq 3-cü günümdə, o hype'lı mağazamın 3-cü günündə 120-130 min TL sadəcə kartla satışım olmuşdu yəni. Bunların arxasındakı o scaling səviyyəsinə gəlmək, təbii ki, hamısı müəyyən bir təcrübə istəyir. Mən bizdəkilərdə görürəm. Başlayırlar, məhsul tutublar, məhsulu yaxşı tutublar, amma həmin məhsulun 4 dənə videosuna davam edirlər. Yəni sən başlamısan, məhsul birinci gündə özünü göstərsə, sən ikinci gündə ki 10 dənə videonu hazır dayanmalıydın startda ki, ölçüm. Mən bu mağazalarımda, məsələn, bir ay ki mağazamda mən davamlı satış gətirən, scaling elədiyim mağazada bir aya 100-150 kreativ ürətdirirəm. Sadəcə bir ayda. İnsanlar dediyin kimi 4-5 kreativlə satışlar eləməyə görə mümkün bir şey deyil. Mənim tanışlarım da var, Bakıda yaşayırlar. Adamlar Avropa bazarına çıxır, günə 30-50 arası kreativ ürədirlər. Elə olmalıdır onun. Yəni bir kreativ, mən hələ analizlərlə baxıram mağazalara. 1300-ə yaxın kreativ yoxlanılıb, 400-ü aktivdədir. Adamın kar məbləği də gedir milyona çıxır, düzdür. Amma yəni 1300 kreativ, bizimkilər 2 kreativdə dayanır və bunu ilə də yetinirlər. Məhəmməd, burada da video bitirmək istəyirəm. Həqiqətən dəyərli məlumatların üçün çox sağ ol. Çox xoş oldu. Səninlə görüşdük Trabzonda. Çox xoş. Mən də çoxdandır reportaj şeylərinə qoşulanmaq, Türkiyədəyəm deyə qoşula bilmirdim. Mən demişdim sənə gələndə səni tutacağam burada. Burada həqiqətən çox sevdim. Qəşəngdir ab-havası. Xoş gəldin sən. İnşallah növbəti Next Station'da görə Qazaxstana zadı gedəcəm. Növbəti reportajları Balidə İnşallah Maldivə zadı gedir. İnşallah o tərəflərdə görüşərik. Sən get orada biraz istirahət edib, mindseti genişləndir orada. İnşallah. Təşəkkürlər Məhəmməd. Çox sağ ol Murad. Əlavələrin varsa buyur, yoxsa bitirək. Hər şey əladır, yetərlidir məncə. Sadəcə önəmli olan aksiyon almaqdır. Yəni bunun üzərində maksimum bundan artıq məlumat almağınız inanın ki çoxdur. Bundan sonraki sadəcə eləməyə və təcrübəyə dayalı bir şeydir. Razıyam. Videoda izlədiyiniz üçün təşəkkür edirik. Yorum atmağı və like atmağı və abunə olmağı unutmayın.